Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avqustun 9-unda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bir qaza verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27 dərəcə isti, gündüz 35-38 dərəcə, bəzi yerlərdə 40 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çağacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-28 dərəcə isti, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42-43 dərəcə isti, dağlarda gecə 16-21 dərəcə isti, gündüz 27-32 dərəcə isti olacaq.